Konkret isə deyək ki, iyunun 25-nə dək bizi bu cür hava şəraiti gözləyir. Odur ki, avtomobillərinizi ağac olmayan ərazidə saxlayın ki, sonradan sizə xoşa gəlməz sürpriz gözləməsin. Aşmış ağaclar isə ərazidən təmizlənməsini gözləyir. Əməkdaşımız Vüsailə Xan Məhməd qızının reportajı. Bir neçə gündür davam edən küləkli hava şəraiti fəsadlar törətməkdə də davam edir. Paytaxtın bir sıra rayonlarında evlərin tavanını uçuran güclü külək daha çox ağacları qırıb. Səbay rayonu ərazisində 203 nömrəli tam orta məktəbin qarşısında ağac sınıb. Hadisə gecə saatlarında baş verdiyindən xoşbəxtlikdən xəsarət alan olmayıb. Bayılda Xanlar Əliyev küçəsində isə iri ağacın gecə saatlarında yola aşması hərəkətdə maneələr yaradıb. Səhər saatlarından yerli icra nümayəndəliyi və mənzil istismar sahəsinin əməkdaşları fəsadları aradan qaldırmaq üçün işə başlayıblar. Ağacın gövdəsi doğranaraq yoldan yığışdırılıb. Bir neçə yerdə olub, gördüyünüz fəsadları törədib, gördüyünüz kimi də işçilər işləyir, aradan qaldırılır. Yəni gün ərzində çalışacaq ki, qalmasın. Yəni aşan ağaçlar, maşınların üzərinə evlənəcək, bir fəsad haqqında bizdə məlumat yoxdur. Yəni elə bir xəbərimiz yoxdur, elə bir məlumat yoxdur. Küləyin fəsadları xəsarətsiz də ötüşməyib. Yasamal rayonu Süleyman Tağızadə küçəsi 115-də tikilməkdə olan hündür mərtəbəli binadan tikinti materiallarının həyət evlərinə düşməsi nəticəsində mənzilə ciddi ziyan dəyməklə yanaşı 5 nəfər xəsarət alıb. Xəsarət alan sakinlərə dərhal Bakı Şəhər Təcili Tibbi Yardım Stansiyasının həkimləri tərəfindən tibbi yardım edilib. Bu fəsadların isə artacağı gözlənilir.